Xaçmaz rayonu Həsənqala kəndinin bir qrup sakini əkin üçün istifadələrində olan torpaqlara girməkdə çətinlik çəkirlər. Sakinlər deyir ki, Həsənqala kəndinin bələdiyyə sədrinin qohumu tərəfindən onların torpaqlarına gedən avtomobil yolu bağlanılıb. Dəfələrlə aidiyyatı qurumlara da müraciət edən sakinlər heç bir müsbət nəticə əldə edə bilməyiblər. Onlar aidiyyatı qurumlardan problemlərinin həll olunmasını istəyirlər. Həsənqala kənd sakini Qəmbərov Şah İsmayıl. 70 yaşım var. 15 nəfər ailə başçısıyam. Mənim şikayətim bu kanal qırağında olan suvarma idarəsinin yolundan istifadə eləməyə qoymamaqlarıdır. Mənim yerim bu ağaclar görünən yerdən belə 4 kilometrdir yol ərazim girmək üçün oraya. Ancaq bələnki olmadı, bir 300 metrədir. Mən 4 kilometr yolu bu adam, qoca adam, niyə girməliyəm? Bu 300 metr yol qalı məni. Yol da bomboşdur. Yol içindən də arx atıblar keçməyə deyə. Burada da görürsünüz ki, gördüyünüz kimi, getirib yol içində dom tikib. Burada bir də yeri kanal qazıyıb. Hamısı orada yolu keçməyə. Heqaman nə oluyor bir sözlə? Xaçmaz rayonunun Həsənqala kəndində yaşayan bir qrup sakinin təsərrüfat daxili yollarının bağlanması ilə bağlı Karolonç vasitəsilə etdikləri müraciətə rayon icra hakimiyyəti qısa zamanda reaksiya verib. Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev Həsənqala kəndinə gedərək sakinlərin müraciəti ilə yerində tanış olub. Onların narahat edən məsələni dinləyib. İcra aparatı məsul işçiləri və suvarma sistemləri idarəsinin rəhbərliyinin də iştirak etdiyi görüşdə vətəndaşların təsərrüfatlar arası yolla bağlı müraciətin həlli ilə əlaqədar lazımi tədbirlərin görülməsi üçün müvafiq tapşırıqlar verilib. Kənd sakinləri onlara göstərən diqqət və qayğıya görə təşəkkür ediblər.